Və artıq bu görüş də başlayır. Rəsmi olaraq başladı. Təhlükəli də zərbə vurulmuşdu və orada qapçı həqiqətən də inamlı təsir bağışladı. Və indi Çexiya komandasının əks hücumu çox yaxşı alındı. Baxımlı gol vurulur. 3-cü dəqiqədə hesab açılır. İzləyirik təkrarı. Qapçı tez bir zamanda top oyuna daxil etdi və protokollarda 14 nömrəli futbolçu kimi yazılan Vojtech Pazdera fərqləndi. Yenə də fərdi bir epizodda rəqibini keçdikdən sonra burada Çexiyalı futbolçu qapıya tərəf zərbə vurdu və Denis Laninkanın bu zərbəsindən sonra top qapı xəttini keçdi. Çexiya komandasının hücumunu izləyirik. Geri ötürmə və hesab açılır. Maçda ilk golu Çexiya komandası vurur. Əlbəttə onlar bu görüşün favoriti hesab olunurlar və görüşdə ilk golun müəllifi də elə Şərqi Avropalılar olur. Bir daha episodun təkrarını izləyirik. Bəfədən çox baxımlı qol ayaqda qaldı və biz təkrar izləyərkən Çexiya komandası ikinci topu rəqib qapısından keçirir. Təkrar bizə qolu canlı izləmək fürsəti vermədi, amma indi təkrarlar qolun təkrarına baxırıq. Bəli, Azərbaycan və Serbiya komandaları tutacaqlar və öz aralarında bunu müəyyənləşdirəcəklər. Digər ki, Vaskello elə bir səhv etdi ki, Çexiya komandası dərhal buraxılmış topun əvəzini çıxdı. Artıq belə səhvdən sonra çətin ki, İtalya komandasının oyuncularında bir ruh yüksəkliyi qala bərabərliyi üçün. Amma Vaskello onda turnir ərzində komandasını dəfələrlə xilas etdiyinin şahidi olmuşuq və burada səhv edir golkiper. Koordinaya sarı vərəqə göstərildi maçın sonlarında. Və Çexiya komandasının daha bir hücumu. Gol, bəli, top qapıdan keçmişdi. Maçın sonunda Çexlər daha bir dəfə fərqlənirlər. Alınmamışdı, bu dəfə isə alınır. Baxırıq, belə top qapıdan keçmişdi. B qrupunu lider kimi başa vurmuşdu. Ümumiyyətlə, reqlamentə əsasən, qrup liderləri yarı finala birbaşa, buradan indi kobud səhv edilir. Qazaqlar kobud səhv etdilər və şeyxlər bunu bağışlanırlar. 6 nömrəli futbolçu František Hakl fərqlənir. 0-1. Gözlənilməz bir başlanğıc oldu. Müdafiəçi burada bir anlıq donub qaldı. 10 nömrəli futbolçu Muxtar Rahim bəy topla irəliyirdi.
Çexlərin ikinci golu vura bilərlər və vurulur da 0-2. Səhvləri bağışlamır bugün Çexiya komandası və yenə də eyni futbolçudur. František Hakl dubl edir bu oyunda. Ötürmə əla alındı Haklın. Qaçdığı trayektoriya üzrə top ötürüldü. Çexiya komandasının daha bir imkanı ötürmə edildi və üçüncü gol vuruldu. Çox gözəl, sadə qurulmuş bir hücum divar ötürməsi edildi. Əla ötürmə alındı, həqiqdən də. Yenə də çexlər hücumdadılar, dördüncü gol da vuruldu hətta. 17-ci dəqiqə və hesab 0-4 olur. Yaramir Frebort fərqləndi, yaxşı zərbə idi. Qazaxıstan və Çexiya komandaları üz-üzə gəlirlər və ilk hissədən sonra Çexiya komandasının böyük üstünlüyü var. Çexlərin hücumu. Qapçı çox irəli çıxıb, çox irəli çıxıb, qapı boşdur, 0-5. Bir hərəkətlə aldandı. Yaromir Frebort sağ cinahlı hücum devam edir. Qapı önünə ötürməyə də heç toxunan futbolçu da olmadı. Yəni bu ötürmə qola çevrildi. Daha bir fürsət, bu da 7-ci gol, 0-7. İnanılmaz, B qrupunu lider kimi tamamlayan Qazaxıstan komandası. Ötürmələrlə bu hücumu qurur Çexlər. Birol. Onun qapı istiqamətində zərbəsi və Çexiya komandası buraxılan toplardan birinin əvəzini çıxır. Birol qapı istiqamətində zərbəsi, yəni ötürmə var, bir zərbə də deyə bilərik. Yelinek, Çexiya komandasının yeganə qolunun müəllifi. Yelinek onun qapıya tərəf ötürməsi və Çexlər 2 bir-birinə bənzər qolla hesabı bərabərləşdirirlər. Denis Lenka. Çexiya komandası mini futbolun bax bu məqamından çox yaxşı istifadə edir. Zərbələr zamanı uzaq küncə tərəf topu göndərirlər və uzaq küncdə hər zaman bir oyun deyil. Əl ötürmə və Çexiya komandası hesabı bərabərləşdirir. Denis Lenka çox çalışırdı hesabı bərabərləşdirmək üçün və onlar üçüncü qolu Serbiya komandasının qapısından keçirlər. Bir qədər əvvəl bəxti gətirmədi, top qapı dirəyinə dəymişdi, amma burada fərqlənə bilir. Əl ötürmə idi, bax bu ötürməni xüsusilə qeyd etmək lazımdır və Denis Lenka da yaxşı oynadı. Maçın elə bu vaxt ərzində fərqlənməyəm. Sağ cinaha ötürməyindi, təhlükəli vəziyyət yaranır və Çexiya komandası bu istəyin qarşılığını da alır. Yenə Denis Lenka, yenə də Lenka. Əlbəttə ki, görüşün qəhrəmanı olur Denis Lenka və Serbiya komandasının qapısından özünün üçüncü, komandasının dördüncü topunu keçirir. Tomaş Yelinek'in ötürməsi, yeri gəlmişkən Yelinek ilk qolun müəllifi indi ötürməklə yadda qalır və Denis Lenka. Amma onlar topu itirirlər və beləliklə onu öndər Heydər Əliyevin Anadolmasının 100-cü il dönümünə həsr olunan beynəlxalq mini futbol turnirinin qalibi Çexiya Respublikasının kollektivi olur. Serblər finalda uzaraq ikinci olurlar, bürünc medallarsa Qazaxıstan seçməsinə çatacaq. Həmin hakimlərə
həm xüsusi bizim mükafatlarımız olacaq. Əlbəttə ki, bütün görüşlərdə ədalətin bərqərar olmasında bilavasitə pay olan şəxslər, hakimlər indi mükafatlandırılırlar. Dəcəl Çexiyanı təmsil edən Tomas Şikora, o iki qat sevincidir əlbəttə ki, həm Çexiyə Respublikası çempion oldu, özür dir, Çexiyə təmsilçisi kimi Talih Nəsibovdan mükafatı qəbul edir. Azərbaycan Mini Futbol Federation by Talih Nəsibov. Digər ən yaxşı qapçısını təqdim edəcəyik. Əvvəlcə qapçıdan başlayırıq. Andrey Bera from Czech Republic. Andrey Czech Respublikası. Çex Respublikasının komandasının qapçısı Biro. Andrey Biro ən yaxşı qapçı adını qazanır. Əli mükafatı Filip Juda onu təqdim edir. Çempionatın ən yaxşı qapçısı adına elə çempion komandanın golkiperi və kapitana layiq görülür. Azərbaycan Milli Futbol Federasiyası və Dünya Milli Futbol Federasiyasının loqoları əks olunan bir mükafat. Ən sərəsli oyunçu desən Denis Lankadır yoxsa bəli, Denis Lanka Çexiya komandasının üzvü final görüşündə hat-trick-lə yadda qalan Denis Lanka çempionatın ən sərrast oyuncusu adına layiq görülür. Azərbaycan Futbol Federasiyası Asosiasiyasının vitse-prezidenti Rauf Əliyev təqdim edəcək. Əli Affa vitse-prezidenti Rauf Əliyev tərəfindən mükafat Denis Lankaya təqdim olunur. Finalın ən yaxşısı idi şübhəsiz. Komandası hesabda geridə idi, amma vurduğu 3 qolla komandasının qələbəsində çox böyük pay sahibi oldu. Turnirində qızıl medalçıları dəvət edirik və əlbəttə ki, çox əlamətdar bir hadisədir, çünki ölkəmizdə, paytaxtımızda ilk dəfə keçirilən belə bir beynəlxalq turnirdə qalib adını qazanıb artıq tarixdə qızıl medalçılar kimi qalacaq Çex Respublikasının kollektivi. Onlar həmin əsas mükafatları qəbul etmək üçün yaxınlaşırlar. Dedim ki, turnirdən əvvəl açılış mərasimində də bu xüsusilə qeyd olunmuşdu ki, çox xüsusi dizaynla, xüsusi metaldan hazırlanmış bir kubokdur. Mükəmməl görüntüsü var. Həqiqətən də özünüzü uzaq planda görürsünüz və həmin bu mükafat öz sahibinə indi çatacaq. Dedim, mükafatları Dünya Mini Futbol Federasiyasının prezidenti Filip Juda, Azərbaycan Mini Futbol Federasiyasının fəxri prezidenti Orxan Məmmədov, Federasiya prezidenti Talih Nəsibov və AFFA-nın vitse prezidenti Rauf Əliyev təqdim etdi. Qızıl mükafat və indi kubok təqdim olunacaq Çexiya komandasına. Xatirə şəkli çəkdirilir. Nominasiyalarda müəyyənləşdi. Ən yaxşı qapçı və ən sərrast oyunçu Çexiya komandasından Denis Lankayla Andrey Biro seçildi. Çempionatın yaxşı oyunçusu isə Guberinic oldu, Serbiya komandasının 10 nömrəsi. Və əsas məsələyə gəldik, çatdıq. Çexiya Respublikası kollektivinə indi çempionatın əsas mükafatı. Çempionlara kubok təqdim olunur. Kuboku Andrey Biro qəbul edəcək, Çexiya komandasının qapçısı. Hörmətli tamaşaçılar, bir qədər sonra artıq Çexiya
Bəli, Azərbaycan Mini Futbol Federasiyasına da təşəkkürlər edilir. Həqiqətən də alqışa layiq bir iş gördülər. Yeni yaranmış federasiyanın bu tipdə, bu miqyasda bir turniri təşkil etməsi, hər şey yüksək səviyyədə bacarması həqiqətən də alqışa layiqdir. Bu münasibətlə federasiya rəhbərliyi, fəxri prezident Orxan Məmmədov, prezident Taleh Nəsibov bütün əməkdaşları təbrik edirik. Çexiya komandasını bu qələbə münasibəti ilə təbrik edirik və çox əlbəttə sevincliyik ki, bütün bu turnirin keçirilməsində ilə Avropa çempionata tutmuş bugünə kimi millimizin uğurları, ümumiyyətlə Azərbaycan Mini Futbol Federasiyasının bütün bu uğurları məhz İdman TV vasitəsilə sizə təqdim olunur. Dəyərli izləyicilər, ümidvarıq ki, dünya və Avropa çempionluqlarının davamı gələcək ilə dünya çempionatında da qələbə gözləyirik milli komandamızdan və yenə də İdman TV vasitəsilə həmin uğurları biz də sizə çatdırıb işıqlandıracaq, dəyərli izləyicilər. Və elə burada düşünürəm ki, artıq biz sağollaşa bilərik, sizi bu gözəl görüntülərlə başa-baş buraxa bilərik. Görüşü Tural Məmmədli şərh etdi, yayımın rejissorları Xəqani Əlirzayev və Samir Məlikov idi. Sağ olun, gələn görüşlərə deyik. Özünüz özünüz dışlayan ve bütün azam keşlerimize teşekkür ederim.